İnsanları sevindirmək, onların qəlbini şad etmək savab hesab olunur. Bu gözəl əməli il arzında bir neçə dəfə reallaşdırmaqın isə başqa bir özəlliyi var. Əsasən də öz atababa torpaqlarından ayrı düşən məcburi köçkünləri yada salmaq, onların ehtiyaclarını qabaqlamaq xeyirxah əməl baxımından çox əhəmilidir. Milli Təhlükəsizlik Nazirliyinin məcburi köçkünlərə olan qayğısını da elə bu qəblədən saymaq olar. Hər bayram günü ilə əlaqədar məcburi köçkünlərə istərsə dövlət, istərsə də müxtəlif nazirliklər və təşkilatlar tərəfindən bayram sovqatı göndərilir. Ölkəmizin təhlükəsizliyini təmin edən Milli Təhlükəsizlik Nazirliyi də hər zaman məcburi köçkünlərə yardım etməkdə öz çöməklərini əsir gəmirlər. Bunun vəzirinin münasib kimi Milli Təhlükəsizlik Naziri General Leytenant Eldar Mahmudovun xüsusi gözləriş əsasında hər il qeyd olunan bayramlarda məcburi köçkünlərə hədiyyə göndərilir. Bu dəfədə Nazirlik tərəfindən göndərilən ərzaqlar Yevla şəhərindəki düşərgədə məşğullaşan ailələr üçün nəzərdə tutulub. Adda çəkilən Nazirliyin məsul əməkdaşı köçkünlərlə bir araya gələrək onlara Milli Təhlükəsizlik Naziri Eldar Mahmudovun salamlarını çatdırıb. Həmçinin bildirilib ki, özlüklə işğal altında olan torpaqlarımızın qaytarılmasını və bütün məcburi köçkünlərin öz ata-baba yurdlarına qayıdacaq. Sonra gətirilən bayram sovqatı köçkünlərə paylanıb. Məcburi köçkünlər də öz növbələrində Ölkə başçısı İlham Əliyevə və Milli Təhlükəsizlik Naziri Eldar Mahmudova minnətdarlıqlarını ifadə ediblər. Cənab Nazirimiz Eldar Mahmudova minnətdarlıq edirik. Sovqatı bizə göndərdiyinə görə bir neçə ildir bu sovqat bizə gəlir. Hər bayramlarda sovqatınız yayır əməkdaşlarına. Eldar Mahmudovun özünə minnətdarlığını öyrənirik. Qəddəkdəki Nazirlik tərəfindən 200 köçkün ailəsi nəzərdə tutulan bayram sovqatına 10 kq un, şəkər tozu, qənd, çay və düyü daxildir. Kamil Balaqiyev, Eşqin Əhmədov, LTV Yevlaq